Allahdan mübarək Rəcəb ayı daxil olur. Çox gözəl aydı, mübarək bir aydı, sevinc dolu bir aydı. Həyatımızın keyfiyyətini düzəltmək üçün gəlir. Keyfiyyətli həyat yaşamağımız üçün gəlir. Bir günündən, birinci gecəsindən dinin gözəlliyinə baxdı, qusul al. Qusul almaq nədir? Təmizliyidir, gözəlliyidir. İnsan keçsin paltarını dəyişsin, bu ayı qarşılasın. Axşamı, sabah axşam, bu axşam daxil olur da bu axşam. Bu axşam sabah biridir. Bu axşam adam imkan olsa qusul eləyə, yaxşı qəşəng paltarlar giyinə, iki rikət namaz qıla, bu ayı qarşılaya. Ay ərzində imkan olarsa bir gün, iki gün, üç gün nə qədər gücü çatar, adam var bir ay tutur, oruç tuta bilərsə, çox yaxşı olar. Bütün bunlar bizə lazımdır. Allahın nə bizim namazımıza, nə orucumuza ehtiyac yoxdur. Bizi sevdiyindən həyatımızın keyfiyyətli olması üçün bu ayları qərar verib, bu hökmləri qərar verib. Ramazan ayı qarşıdan gəlir, ona hazırlaşmaq üçün Rəcəb ayı bir qapıdır. Rəcəb ayı Allah ayıdır. Şəban ayı Peyğəmbərin ayıdır. Ramazan ayı da ümmətin ayıdır. Belə bir təsnifat da var. Belə bir təsnifat da var. Ona görə də bu ay çox mühüm ayıdır. Rəcəb ayıdır. Allah hamımıza mübarək eləsin. Nə tərsə fərq eləsin də amma. Yoxsa elə məsələn, o aydan bu ayın heç bir fərqi olmasın, bu düz olmaz. Heç olmasa gündəlik namazdan sonraki qısa duası var. Daha əzbər bilir çox adam, Rəcəb ayının gündəliyi namazlardan sonra oxunsun, nə bir iki rikət artıq namaz, oruc, bu şeylərlə bizim özümüz görəcəyik ki, həyatımıza daha da rəng qatır bu aylar, daha da həyatımızı şirinləşdirir. Allah Rəcəb ayının, Şəban ayının və mübarək Ramazan ayının feyzindən bizi binəsib eləməsin inşallah. Çox danışdım, üzr istəyirəm. Bu qədər biraz mövzu çox uzandı. Hədər verməyək. Adam ki, Rəcəb ayına, məsələn, Şəvval ayı arasında, Rəbiüləvvəl arasında fərq olmadı, o düz adam deyil. Amma mən sizə açıq deyirəm. Zaman çatıb ki, biraz özümüzə tələbkər yanaşaq. Hərbiçi getmişik də, hərbidə olmuşuq bəzilərimiz, indi kim olmayıbsa da, eşidib də. Əynə hərbi forma giyinirsən, sənə leksiya oxumurlar ki, hərbidə əsas prinsip subordinasiyadır, əsas prinsip budur ki, komandir nə dedisə, ona mütləq sən əməl eləməlisən, komandirin sözündən çıxmaq olmaz. Nə edirlər? Giyinirsən formanı, başladılar səni qaçırtmağa, sağa dön, sola dön, nəmən, belə elə, elə elə. Şəqət eləmək deyirlər, strayvoy getmək, mənim Azərbaycanca nə deyirlər ona, strayvoy, yəni bütün bunlar nə üçündür? Bütün bunlar onun üçündür ki, səni əməllə başa salır. Əməl səndə bu ruhi, yəni bu düşüncəni yaradır ki, hərbidə insan gərək özündən yuxarının əmrinə, o bir dəfə bəlkə müharibə olacaq tarixində. O müharibəyə hazırlaşmaq üçün sən nə qədər getməlisən, sağa dön, sola dön, nəm, qaçaraq filan bunlar deməlidirlər. Bunu əməllə sənə başa salır. Əməllə başa salır. Az bildin, ged əməl elə, beynin asılacaq. Namazı başa düşmürsən, namazı başa düşmək üçün neynəmək lazımdır? Namaz haqda kitab oxumaq. Oxuyu, amma bir söz neynə? Oxuyan kimi ged əməl elə, namaz özü sirrini açacaq sənə. Namaz özü sənə, özü haqqında danışacaq. Əməlin özü sənin düşüncəvə təsir eləyəcək. İbn-i Sina deyir, elmi məsələn araşdıranda dirənirdi, gedirdi iki rikət namaz qılırdı, düyün açılırdı. Əməl düşüncədə düyünləri açır, təmizləyir. Bu qədər söz eşitmişik, niyə əməl eləmirik? Ona görə ki, əməl eləmirik. Gözləyirik ki, hasansa başa düşüb əməl edəcəyi. Heç nə gözləməyin. Həzrət Əlbüsnə buyurur, möminindən buyurur ki, la yensa məzukir. Deyir, mömin belədir, va. Ona bir şeyi bir dəfə xatırlatdın, heç vaxt unutmaz. Amma biz xütbədən çıxırıq, deyir, nə danışdır? Əyəllər danışdan yadında qalmayıb, nə danışdır? Deyir, bir dəfə deyərsən, yadından çıxmaz. Oturar ruhuna. Əməl nə üçündür? Əməl eşitdiyi, bildiyi ruha oturtmaq üçündür. Ruha hop durmaq üçündür. Və bir söz nədir? Əməl sonra təzdən yeni üfüqlər açır düşüncənin qarşısında. Düşüncənin qarşısında. Bir adamın qəlbi hazır olmasa ona elm ver, verdiyin elmdən sənə əleyhinə istifadə eləyəcək. Biz ki, deyirdilər. Qur'an-ı Kərimini Həzrət Əli öyrətmişdi adamlara. Həzrət Əli Qur'an müəllimləridir onların. Qur'anın ayəsini ələm elədilər Həzrət Əliyə qarşı. İnil hökm illa lillah. Hökm Allaha məxsusdur. Xavariz yarandı. Qəlb hazır olmayan da Əli ilə mübarizənin şuarı bir üstünə olur. Hökm Allaha məxsusdur. Qur'an ayəsi Həzrət Əli ilə mübarizə şuarıdır.
Adam utanır Cümə suresindeki bu ayəni deməyə. Kəməsəlil himar yəhmilu əsfara. Allah qəribə sözlər işlədir ki, biz utanırıq onu deməyə. Deyir ki, ilahi, bəlkə bir başqa, ayrıdan Allaha da məsləhət verir yaxı biz ki, bəlkə orada bir, elə bir sahibdir onu demək. Amma Allah diliyor, get dinən, narahat olma. Onlar kitabla yüklənmiş uzun qulaq kimidirlər. Uzun qulağa kitab yükləyəndə nə olur? Bilir nə daşıyır, yox. Onun üstünə ot qoy, kitab qoy, nə qoy, fərqi yoxdur. Kitabı daşıyır, adamlar belə deyir, bəzi adamlar var, elm onun üçün yükdür, heç bir bəhrəsi yoxdur elmdən. Heç bir bəhrəsi yoxdur. Tərbiyə ancaq anlatmaqla deyil, əməldən başlanır. Ona görə deyir ki, 7 yaş uşaq çatdı, hə? Bütün gün nəsihət eləmək, oğlum belə elə, deyir ki, 7 yaşdan sonra başda ədəb öyrətməyə, onlar olmazı əməldə tədbiq elə. Məsələn, qutqasını gəldi attı, deyilən ki, oğlum dur gəl bura, gəl götür, demək bunu adam götürməyəcək, tut əlindən gəl, bunu götür, bunun yeri bura deyil, mehriban amma, gəl gedək bunu apar ora qoy. Hər gün 7 yaşdan sonra bu işlərlə məşğul. Belə oturub böyüklə danışsa olmaz, dur ayağa, danış, sonra otur. Əməllə. Onu düşüncəsini oyla açmalısan. Hər adama elm verməklə düzəlmir. Elmi ver hazır olmayan adama bir dənə oyun açsın dinin başına ki, gəl görəsən. Bir nəfər yaşlı kişiydi, 90 yaşı vardı deyəsən. Sözümü bitirirəm, az qalır. Sözüm tamamlanır. Gəldi İmam Sadiqin yanına, Ünvan-ı Bəsri. Gəldi İmam Sadiq Əleyhisselamın yanına. Girdi içəri, oturdu, ağadın nə olub, nə məsələdir, dedi ki, mən gəlmişəm, özüm elə bir az oxumuşam, eləmişəm, gəlmişəm, siz mənə dərs deyəsiniz. Nə desə yaxşı deyəm, sadəqə etsin. Dedi, dur get, kim var mənim, bekar deyiləm mən. Təsəbbür edirsiniz. Bu gəlib indi elmimi deyilən, imam dedi ki, dur, mənim kim var, bekar deyiləm mən sənə dərs deyəm. Mənim tərzimdə demədi, amma elə mənası bu idi. İmam özünə layiq idi, amma elə bu idi. Yəni ki, mənim bekar adam deyiləm, elə kim gəldi, mən ona dərs deyəm. İmam əstəğfurullah, nəuzubillah, 100 dəfə əstəğfurullah, ədəbsiz iş görər, yox. Məsələ bir hikmət vardı. Bu durdu, getdi, 3 gün deyir, getdim, ibadət, təvəssül, dua filan, ağladım ki, ay Allah, elmin teşnəsi belə olar. İmam Sadiqin qəlbini mənə tərəf yönəld, 3 gündən sonra ürəyim dözmədi, aşıq olmuşam da, görmüşəm. Gəldim deyir, qapıdan açdılar qapını, mənə bıraxdılar içəri, namaz qılırdı, oturdum. Baxdı, dedi, hə, gəlmirsən, gəl bura. Gəl bura, dedi, gəldim, ürəkləndim. Adın nə dedim, Abdullah? Dedi ki, səbbətək Allah, səbbətə Allah kunyətək. Yəni, elə adıva layiq olasan, Abdullah bəndə deməkdir, yəni elə Abdullah olasan həyatda. Deyir, dedim ki, öz-özümə, heç nə də deməsə, elə bu duası bəsdir bu görüşdür. Birdən indi bundan sonra desə, dur get də, əliboş çıxmamışam. Elə bu duası mənə təsir eləyəcək, kifayət eləyəcək. Ondan sonra da başladı mənlə danışmağa. Dedi ki, elm bir nurdur, Allah hər adama verməz. Başladı bəndəlikdən, əməldən danışmağa filan. İndi Əllamə Qazı deyir ki, hər adamın əlində Ünvan-ı Bəsriyə İmam Sadiqin nəsiyyəti olsun. Həftədə çoxsa bir-iki dəfə baxsın ona. Tərcümə də olunmuşdur deyəsən, bilmirəm. Mən onun təfsirini demişəm, tərcümə olunubsa mütləq tapın. Evvizdə olsun, hərdən bir vərəqli, mən nadir şeyə belə tövsiyə eləyirəm, çünki çox böyük adamlar tövsiyə eləyib. Hərdən açın, baxın, deyirin Rəcəb ayında, Ramazan ayında, ona baxın, çox qəşəng sözlər var orada. İndi imkan olsa gələn cümələrdə bəzi məsələlərinə toxunaram.